Heç kimi öldürməyəm. Ömürü yaşım oxuyum mən. Dana Prokop. Allah danzaq əlsin. Ola bilər. Gənə cumalımı yandırmıram. Bir tane ailəmi qoruyanda bəlkə başına deyib. Onu da yalan deyən mələm. Amma həqiqətən mən heç kimi öldürməmişim. Ola bilər də gənə cumalımı yandırmam deyə bilər. İnsan. Çünki orada mən ailəmi qorumuşam. Görmüşəm qardaşımı vurub, başı partlayıb, anamı vurub. Arxama baxmışam ki, gəlinimiz iki dənə xırda uşaq. Bir hamı üzr istəyirəm sizlərdən, yaşda böyüksüz. Hamilə qadın, neynəməliydim? Namusumu hifz eləmişəm də, mən neynəmişəm axı? Neynəməliydim mən? Bıraxmalıydım öldürsün bizi. Neynəməliyəm? Ailəmi qorumalı da öyləm. Mən demirəm, mən yaxşı eləmişəm, kimsə evladını canlanmışam. Bilərək də kimsə öldürməmişəm. Sadəcə namusumu hifz eləmişəm. O da məcburuydu. Çünki içkili şəkildə tökülüşüb, rəmi pəncərəmi, qardaşımı vurub, anamı vurub. Neyniyim axı? Necə eləyim, deyim mən eləyim. Sizdən xahişim odur ki, psixologiyanı bilirsiniz. Mən qatil olsam, ən azından bilərsiniz ki, mən həqiqətən qatiləm yoxsuyum. Xahiş edirəm. Hüseyin İbrahim Nüsrət oğlu qəti olaraq ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Cəzasını həbsxanada çəksin. Cəza çəkmə müddətinin əvvəli 11 fevral 2023-cü il tarixdən hesablansın. Barəsində seçilmiş şəxs qəti imkan tədbiri qanun qüvvəyə minənərək dəyişdirilmədən saxlansın.